Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndəsi, kimya elminin duası, əsl pedagog, Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya Kafedrasının Profesoru, Pedagoji Elmlər Doktoru Tağı müəllim Tağyev haqqında onun xarici ölkələrdə, o cümlədən Moskva şəhərində dərc olunan bəzi elmi əsərləri, məqalələri haqqında məlumat verməyə çalışacağım. Əziz dostlar, Tağı müəllim 1985-86-cı ildən bugünə kimi Rusiyanın Moskva şəhərində Ali Atestasiya Komissiyasının vakant qeydiyyatında olan xüsusi elmi jurnallarda, o cümlədən Ximya və Şkolya jurnalında mütəmadi olaraq silsilə şəkilində elmi əsərlər, məqalələrlə çıxış edir və Tağı müəllimin əsərləri Rusiyanın məşhur kimya elm sahəsinin alimləri tərəfindən yüksək dəyərləndirilir, qiymətləndirilir. Əziz dostlar, bu zəmində sizlərə bəzi əsərlərinin ayrı-ayrı müxtəlif jurnallarda dərc olunan Tağı müəllimin əsərlərinə bəzilərini misal göstərməyə çalışacağım. Belə ki, gördüyünüz kimi Ximya və Şkolya jurnalıdır. 1986-cı ildə dərc olunmuş 5-ci nömrə jurnalda Tağı müəllimin belə bir məqaləsi deməli dərc olunub. İzlikəni Pirido Oxranlı Merapiriyyatiyyə Tagiyev Rəqimovic Tagiyev Uçitel UNESCO Srednava Şkola Ordubaskova rayonu Azərbaycanski Respublikə. Və gördüyünüz kimi, deməli, Tağı müəllimin ilk məqalələri hələ Moskvada 85-86-cı illərdə Ximya və Şkolya jurnallarında dərc olunmağa başlamışdır. Bundan başqa, Tağı müəllimin elmi əsərləri həm də o cümlədən Ukraynada, Gürcüstanda, digər xarici ölkələrdə də nəşr olunur. Gördüyünüz kimi, Gürcüstanın Elmlər Akademiyasının elmi əsərlər məcməsi jurnalıdır. Və burada da deməli 2009-cu ildə nəşr olunmuş jurnaldır. Burada da Tağı müəllimin Formirovaniye ekologiçeski znaniye na dopolnitelnyh zanyatiyah po nekotoryh predmetov. Tagi Ibrahimovic Tagiyev. Gəncə Gostarsova Universiteti. Bax gördüyünüz kimi Tağı müəllimin Gürcüstan alimlərinin əsərləri arasında da Sanvallı elmi əsərləri, məqalələri dərc olunur. 2009-cu ildə yenə Tağı müəllimin əsərləri dərc olunur. Bundan başqa, Rusiyanın Moskva şəhərində dərc olunan Pedagogik Snaiki jurnalıdır. Gördüyünüz kimi qalın ciltli bir əsərdir. Jurnaldır, çox nəfis tərtib olunmuş bir jurnaldır. Bu jurnalda da yenə Tağı müəllimin belə bir elmi əsəri, məqaləsi dərc olunur. Uglubleniye i obobşeniye ekologiçeski naznaniye и умение процессов неокрасных работы по химии. Таги Ибрагимович Тагиев, доктор педагогических наук Ганжинского государственного университета Азербайджана. Демали, мы журнал да 2009-cu ildə gördüyünüz kimi nəşr olunmuş jurnaldır. Педагогический наук jurnalı. Tağı müəllimin əsərləri bax bu jurnalda da dərc olunur. Bundan başqa yenə başqa bir jurnal sizə göstərməyə çalışacağım. Современные гуманитарные исследования adlı jurnaldır. Görürsünüz üzrülədən jurnalı və bu jurnal da deməli 2009-cu ildə yenə dərc olunmuş jurnalda gördüyünüz kimi və bu jurnalda da Tağı müəllimin yenə belə bir məqaləsi dərc olunub. İnteqrasiya ekologiçeski znaniye və prosesov perepodavaniye ximiye və srednə şkolə. Tağı İbrahimovic Tağıyev, doktor pedagogiçeski nav Ganjinsko Gostarsvan Universiteti Azərbaycana. Görürsünüz, göstərirəm burada sizə. Bundan başqa yenə bir çox əsərləri dərc olunur. O cümlədən yenə bir sanmalı jurnallardan biri Vapros Humanitarnıq Nauk adlı jurnaldır. Çox qalın bir jurnaldır. Gördüyünüz kimi Vapros Humanitarnıq Nauk belə bir jurnaldır. Və bu jurnalda yenə Moskva şəhərində dərc olunur. Gördüyünüz kimi 2009-cu ilin 2-ci nömrəsidir. Və bu jurnalda da yenə Tağı müəllimin bir əsəri dərc olunur. Atmar Sadejan ekologiski znaniye po kursu ximiye və srednoy şkole. Vaxt göstərirəm əqələni sizə
sayfasını ki, aydın görünmür, biraz ekranda yaxşı görünmür, şiriflər, balaca şiriflərlə yazılıb. Deməli, Tağım əlimin, əziz dostlar, bu günə qədər 300-dən çox elmi əsəri həm Respublikamızın nüfuzlu elmi jurnallarında, həm xarici ölkələrin, o cümlədən Moskvanın, Gürcüstanın, hətta Türkiyənin, Ukraynanın elmi jurnallarında Tağım əlimiz çoxlu sayda ayrı-ayrı elmi metodik jurnallarda elmi əsərləri, məqaləri dərc olunmuşdur. Bir çox elmi praktik konferansların iştirakçısı olmuşdur və onun əsərləri xarici ölkələrin, o cümlədən Rusiyanın alimləri tərəfindən çox yüksək qiymətləndirilir və bu jurnallarda dərc olunur. Əziz dostlar, Tağım əlim 83 yaşı var, hal-hazırda Gəncə Dövlət Universitetinin kimya kafedrasının professoru pedagoji elmlə doktordur və ona bu fəaliyyətində uğurlar, can sağlığı və uğurlar arzu edirik. Dinlədiyiniz üçün çox sağ olun. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Güzəl günlər, xoş arzular, xoş istirahatlar diləyilə, sağ-salamat, xoşça qalın.